Ver gelsin. Asta asta, abala, asta asta. Yavaş yavaş, abala. Yavaş. O kadar abala dün çaştırdın beni. Oldu da. Abala. Yok bir el bala. Bizde de bir iki aşkap var, belki gelip sındırasan. Gel ala. Bugün size Azərbaycan kinosunun ən sevilən və nostalji dolu filmlərindən biri, Baladadaşın ilk məhəbbəti haqqında maraqlı və biraz da şok sayılacaq faktlardan danışacağıq. Bu film 1978-ci ildə ekranlara çıxıb və qısa zamanda tamaşaçıların ürəyini fəth edib. Sadə bir sevgi hekayəsi kimi görünsə də, əslində film həm dövrün həyat tərzini, həm də insanların saf hisslərini çox ustalıqla əks etdirir. Baladadaş obrazı isə öz səmimiliyi və biraz da sadəlövhlüyü ilə yadda qalır. İndi isə keçək ən maraqlı məqamlara. Bir çox tamaşaçı bilmir ki, filmdəki bəzi səhnələr əvvəlcədən planlaşdırılmayıb. Aktyorlar bəzi anlarda improvizasiya edərək səhnəni daha canlı və təbii ediblər. Bu da filmin bu qədər real görünməsinin əsas səbəblərindən biridir. Digər maraqlı fakt isə odur ki, filmdə kənd həyatı süni dekorasiya ilə yox, real mühitdə çəkilib. Bu səbəbdən ekranda gördüyünüz bir çox məkanlar həqiqi kənd həyatını əks etdirir və bu da tamaşaçıya daha səmimi təsir bağışlayır. Çəkiliş zamanı bəzi texniki çətinliklər də yaşanıb. O dövrdə texnika indiki kimi inkişaf etmədiyi üçün səhnələrin çəkilişi bəzən uzun çəkir, aktyorlar eyni səhnəni dəfələrlə təkrarlamaq məcburiyyətində qalırdılar. Buna baxmayaraq, ortaya çıxan nəticə bugün də sevilən bir film oldu. Filmin uğurunun əsas səbəblərindən biri də aktyor oyunudur. Baş rolda çıxış edən aktyor obrazı o qədər təbii canlandırıb ki, sanki bu sadəcə rol deyil, real bir insanın həyatıdır. Maraqlıdır ki, film ilk yayımlandığı dövrdə bəzi səhnələr sadə hesab olunsa da, illər keçdikcə bu sadəlik onun ən böyük üstünlüyünə çevrildi. Bugün insanlar məhz o səmimiyyətə və təbiliyə görə bu filmi yenidən izləyirlər. Baladadaşın ilk məhəbbəti sadəcə bir film deyil, o bir dövrün aynasıdır. Burada sevgi, saf duyğular, insan münasibətləri və kənd həyatı o qədər real göstərilib ki, hər baxan özündən bir parça tapa bilir. Əgər siz də bu filmi izləmisinizsə, fikirlərinizi şərhlərdə yazmağı unutmayın. Videonu bəyənib kanala abunə olun ki, Azərbaycan filmləri haqqında daha çox maraqlı və gizli qalan faktlardan xəbərdar olasınız. Növbəti videolarda görüşənədək. Bu yekəlikdə şapkanı harda tikdirmişsiniz? Bu kimdir? Qonşudur. Şollar suyu gətirib bizim üçün. Al bala, bu da sənin marojna pulun. Keyfə salam doğrayıb la. Sənə nə var?